Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız əvvəlcə qısa xəbər başlıqları. Prezident ağıllı ölkə yaradırıq deyir. Bəs Azərbaycanda qurulan ağıllı sistemlər nə qədər işləkdir? Ermənistan müxalifətinin baş nazirliyə vahid namizədinə qarşı cinayət işi açılıb. Bəzi partiyalar hakim Yeni Azərbaycan partiyasına qoşulur. Prezident İlham Əliyev ötən il çıxışlarının birində biz hazırda ağıllı şəhər Smart City layihəsi üzərində işləyirik deyəndən sonra ölkədə müəyyən xidmətlərin ağıllı versiyasını yaratmağın sanki bir dəbi yaranıb. Bəs məsələn, ağıllı dayanacaq, ağıllı aptekin buna dək olandan fərqi nədədir? Ümumiyyətlə, ağıllı xidməti ağıllı edən xüsusiyyət nədir? Və bu cür ağıllı xidmətləri Azərbaycanda tətbiq etmək üçün lazımi şərait varmı? Həmkarım bu suallara aydınlıq gətirməyə çalışıb. Azərbaycanda xüsusilə son illər ağıllı dayanacaq, ağıllı aptek, ağıllı kənd, ağıllı şəhər kimi sözlərə tez-tez rast gəlinir. Bəs Azərbaycanda bu cür ağıllı layihələri gerçəkləşdirməyə imkanlar varmı? Məsələn, bir avtomatdan günün 24 saatı dərman ala bilirsənsə, bu ağıllı aptek sayılırmı? Əslində ağıllı sistemlər nədir və onlar necə işləyir? Ağıllı sistemlər üzrə dünyada tanınmış ekspert Guy Prost çıxışlarının birində deyir ki, ağıllı şəhər böyük miqdarda texnologiyanın tətbiqi demək deyil. Əksinə, ağıllı şəhərlər rahat, ekoloji yaşamla yanaşı həyat keyfiyyətinin yüksəldilməsini önə çəkir. Başqa sözlə, xidmət və avadanlıqların asan və uzaqdan rahat yolla idarə olunması üçün sistem yaradılır. İnternet texnologiyaları eksperti Vahid Qasımov deyir ki, istənilən ağıllı sistemi işlətməyə sürətli internet və sabit elektrik enerjisi lazımdır. Kondisioneri, hətta və hətta çaydanı belə evə gəlmədən, kənardan, qıraqdan yandıra bilərik ki, evə gəlməmişdən əvvəl bizim pərdələr bağlansın, işıqlar yansın, kondisioner işləməyə başlasın və çayniyimiz suyu qaynatsın, əgər ki, içində su var. Bütün bu əməliyyatları öz mobil telefonunuzdan internet vasitəsilə edə bilərsiniz. İndi bu balaca misalı genişlətsək, məsələn bir kənd və ya bir şəhər miqyasına artırsaq, bu o deməkdir ki, şəhərin içərisində mövcud olan işıq forlardan tutmuş, ondan sonra bəzi işləyən digər cihazlara qədər uzaqdan internet vasitəsilə idarə oluna bilər və bunun üçün də yanında hər hansı bir insanın olmasına ehtiyac yoxdur. Prezident İlham Əliyev ötən il jurnalistlərə müsahibəsində deyib ki, Azərbaycan ağıllı ölkə proqramı üzərində işləyir. Məsəl üçün, hal-hazırda ağıllı şəhər Smart City layihəsi üzərində biz işləyirik. Bu layihənin ilkin təzəhürləri artıq görülməkdədir və biz daha uzağa gedərək artıq Smart Nation, yəni ağıllı ölkə proqramı üzərində işləməyə başlamışıq. Ölkəmizin rəqəmsallaşdırılması, informasiya texnologiyalarının bütün sahələrdə tətbiq edilməsi bizim prioritet sahəmizdir. Prezident İlham Əliyev deyib ki, bu layihələri gerçəkləşdirmək üçün beynəlxalq təşkilatlarla əməkdaşlıq edilir. İnternet texnologiyaları ekspert Vahid Qasımov isə hesab edir ki, bu layihələrin uğurlu olması üçün sürətli internet və sabit elektrik enerjisi lazımdır. Bunlardan biri olmasa və ya zəif olsa, ağıllı sistemlər işləyə bilməz. Reallıq isə onu göstərir ki, Azərbaycanda hal-hazırda bu ikisi də stabil deyil. Bakı paytaxtında belə yenə də hava şəraiti bir az dəyişən kimi bizim işıq enerjisinin verilməsində kəsintilər müşahidə olunur. İnternetlə biz daim olaraq problem yaşayırıq. Ölkənin bir çox yeri hal-hazırda internetlə, ümumiyyətlə geniş zolaqlı internetlə təchiz olunmayıb, yüksək sürətli optik internetlə təchiz olunmayıb. Buna görə də bunu ancaq nöqtəvi şəkildə biz bəlkə tətbiq eləyə bilərik. Nöqtəvi şəkildə olduğu zaman isə bu çox böyük bir effekt vermir. Vahid Qasımov deyir ki, indiki şəraitdə Azərbaycanda ağıllı sistemlərin pilot layihə kimi icrası daha realdır. Bəs internetin keyfiyyəti haqda sadə vətəndaşlar nə deyir? Bakı küçələrində rastımıza çıxan bir neçə nəfərin fikrini öyrənmişik. İzləyək. İndi internet çox zəifləyir. Çünki özümüz bilirik ki, hər şey bu dəqiqə məktəblər, yeni hamı distant, online olduğuna görə onu da başa düşürük, amma zəifləmələr çoxdur. Əvvəl çox yaxşı idi, biz özümüz telefon nömrəsi ilə istifadə edirik. 10 manatdır, bax telekom, yəni sərf eləyir bizə. Qiymətinə görə keyfiyyəti çox zəifdir, əlbəttə ki. Çox zəifdir, yəni istədiyimiz effekti vermir. Bəzən kəsilmələr olur, dəfələrlə də olur. Zəng eləyirik, nə bilim, o problem, bu problem. Bütün yəni, kabil şeylərdə hamısı elədir. İnternet provayderlər hamısı elədir.
yaşadığımız yerdən də asılıdır. Məsələn, Nərimanovda yaxşıdır. Biraz şəhərdən kənara getdikcə daha da zəifləmə olur. Hansı ki, eyni qiymət ödəyirik Wi-Fi-ya belə. Problemlər çoxdur. Həddindən artıq internet zəifdir. Mən adi, indi bilmirəm, birisi yoxsa oyun oynayıram. İnternetin bitrəti çox azdır. Mən internetə sosial şəbəkələrə girəndə də, eləyəndə də görürəm ki, heç bu çox narahatçılığım var. Açıq qoşmayan. Azərbaycan hökuməti ağıllı şəhər strategiyasının sonuncu mərhələsinin üzərində çalışır. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin məlumatına görə Azərbaycanda internet təchizatının inkişafına yönəlmiş bir çox iri miqyaslı layihələr həyata keçirilir. Bunlardan ən başlıcası da geniş zolaqlı internet infrastrukturunun inkişaf etdirilməsi, ən son texnologiyaların tətbiqinin genişləndirilməsidir. Beynəlxalq təşkilatların hesabatlarında Sydney, London, New York, Paris kimi şəhərlər ağıllı şəhərlər sayılır. Məsələn, Singapurda əhalinin 95%-i geniş zolaqlı internetlə təmin olunub. Müstəqil ekspertlər deyirlər ki, Azərbaycanda da ağıllı sistemləri qurmaq üçün ilk növbədə geniş zolaqlı internetlə təmin olunmuş infrastruktur olmalıdır. Ermənistanda aylardır ki, baş nazirin istefasını tələb edən müxalifətin liderinə qarşı cinayət işi açılıb. Müxalifətin baş namizliyə yeganə namizədinə qarşı hökumət hansı ittihamı irəli sürür? Ermənistanda son baş verənləri eşitək. Ermənistan müxalifətinin baş nazirliyə vahid namizədi Vazgen Manukyana qarşı rəsmi ittiham irəli sürülüb. Azadlıq Radiosu Ermənistan xidmətinin məlumatına görə o, hakimiyyəti zəbt etməyə çağırış və konstitusion quruluşu zorla devirməyə cəhddə ittiham olunur. Həmçinin ondan ölkədən çıxmamaq barədə yazılı iltizam alınıb. Manukyan martın 4-də İstintaq Komitəsindən çıxanda jurnalistlərə açıqlamasında ittihamların siyasi təqib olduğunu bildirib. Tamları qəbul etmirəm. Nə demişdimsə onu da dedim. Qoy özləri qərar versinlər. Əgər həbs olunsam, bu mübarizəni davam etdirəcək minlərlə insan var. Bu mübarizə mənim hakimiyyətə gəlişim üçün deyil, xalqı xilas etmək, bu baş nazirdən qurtulmaq və yeni demokratik milli dövlət qurmağın yeganə yoludur. Bu, xalqın istəyidir və mənim həbs edilib edilməməyimdən asılı olmayaraq xalq öz istəyini yerinə yetirəcək. Azadlıq Radiosunun Ermənistan xidməti xatırladır ki, Vazgen Manukyan fevralın 20-sindəki çıxışlarından birində hakimiyyətin qiyam yolu ilə zəbtinin mümkünlüyündən danışmışdı. Ermənistanda bu ittihama görə 3 il, daha ağır, məsələn, prezidentə, parlamentə və ya hökumətə təzyiq hallarında isə maksimum 15 ilədək həbs cəzası nəzərdə tutulur. Manukyan 1990-91-ci illərdə Ermənistanın baş naziri, 1992-93-cü illərdə isə müdafiə naziri olub. O, həmçinin 90-cı illərin əvvəllərində Qarabağdakı separatçı erməni hərəkatının fəal üzvlərindən olub. Azərbaycanda isə hakim Yeni Azərbaycan Partiyası sabah martın 5-də özünün növbədən kənar qurultayını keçirməyə hazırlaşır. Prezident İlham Əliyevin rəhbərlik etdiyi bu partiyadan mətbuata qurultayın gündəliyi barədə məlumat verilməyib, amma yerli mediada hakim partiyadan onlarla tanınmış şəxsin uzaqlaşdırılacağına dair xəbərlər dolaşır və partiya bu məlumatları da təkzib etməyib. Elə bugün yayılan başqa bir xəbərə görə bir neçə siyasi partiya hakim partiyaya birləşmək qərarına gəlib. Bunlar əsasən ölkənin ictimai-siyasi həyatında adları nadir hallarda çəkilən kiçik partiyalardır. Onların da hakim partiya ilə birləşmələrinə martın 5-də qərar verilə bilər. Elə bugünlərdə Azərbaycan mediasında xəbər yayılıb ki, parlamentdə siyasi partiyaların qeydiyyatına dair qanun layihəsinə dəyişiklik təklifi də göndərilib. Bu dəyişiklikdə siyasi qurumun partiya kimi qeydiyyata alınması üçün azı 3000 üzvünün olması tələb edilir. Bugünlük bu qədər. YouTube və Telegram kanallarımıza abunə olub videolarımızı, ən yeni xəbərləri orada da izləyə bilərsiniz. Saytımızı aça bilmirsinizsə 23.99.32.info ünvanından istifadə edin. Sağ olun, azadlıqda qalın.